Ötən gün Süqayda'da avtobus sürücüsünə hücum edən qadın və sürücünün tepiklə vuraraq avtobusdan onu itələməsi müzakirələrə səbəb olub. Bir neçə saatdan sonra isə sürücünün işdən çıxarılması xəbəri yayılıb. Məsələyə sosial şəbəkədə hər bir cür fikir bildirib. Stilist Anar Ağakişiyev də bununla bağlı video açıqlama yayıb. O bildirib ki, sürücünün bu hadisədə heç bir günahı yoxdur və o işə geri götürülməlidir. Mənim aidiyyətim yoxdur, amma üzülürəm bunları görəndə. Üzümü nəqliyyat agentliyinə tuturam. Çox xahiş edirəm sürücünü işdən çıxarmasınlar. Gəlin əvvəl biz sərnişinlərə dayanacaq mədəniyyətini öyrədək. Möhtəşəm dayanacaq açıldı, 2 gün sonra içində meyvə satıldı. Əgər dayanacaq yeri varsa, sürücü niyəkən arda saxlamalıdır. Mədəniyyətsiz qadın niyə çanta ilə sürücünü vurmalıdır? Onu işə geri alın, niyə işdən qovulmalıdır? O da sürücü adamdır. 5 manat üçün evdən çıxıb, sərnişinlər nə yol, nə dayanacaq, nə dayanacaqdan istifadə etməmədəniyyəti bilir. Bir video çəkin hazırlayın və dayanacaq mədəniyyəti nümayiş etdirin. Sovet dövrü getdi. Alabaş avtobuslar harda lazımdı saxlıyırdı. Getdi o vaxt. İndi dayanacaq mədəniyyəti var. İctimai nəqliyyatdan istifadə etməmə mədəniyyəti var. Əgər mədəniyyətsizlər istifadə edə bilmirsə, sürücü nə etsin? Kalbasa diş məcunu necə reklam edilir, onlar da edilsin.